orada sorğulamadım. Çünki mən bunun Allahdan gəldiyini bilirəm. Bilirsən, o Mən sorğulamama, buraxıram. bax, Aytan xanım, sorğulamama məqamı var. Ora çatmaq qabiliyyəti var. Biz başlıqdan düşünürük ki, sual verməməliyik, elə deməliyik ki, yəqin ki, bu yaxşı idi, qurtardı, getdi. O dərk edilmiş sorğulamama deyil, çünki ağrı qalır insanda. Amma Bax, gəl sufizmlə bağlı bir misal var, çox maraqlı misaldır, ondan deyim. Deyir ki, Şah sarayında 3 nəfər oturur, biri yekəpər, biri girir içəri, hərəsinə bir şillə vurur. Birinci deyir, durur, necə cavab yemişdi, elə də cavabını verir. Yəni, necə vermişdisə, elə dur, bir şillə də bu vurur. Deyir, bax, bu şəriətdir. Nəyə aldı, onu da verdi. İkincisi deyir ki, hə, göndərən məlum. Baxım, görün, pastalyon kimdir? Gülə-gülə baxır bunun buranın üzünə. Üçüncüsü deyir ki, göndərən məlum. Onun göndərmək yolunu mən başa dərk eləməyim çox çətindir. Nə baxır, nə bir şey deyir. Bax, o mərhələ sufizmin ən yuxarı mərhələsidir. Şəriət, orada mərifət də var, orada misalda yox idi. Şəriət, təriqət, həqiqət.